Hoca, imanın zəifləməsi və güclənməsi barəsində nə deyə bilərsiniz? İmanın zəifləməsi və güclənməsi haqqında nə deyə bilərəm, qardaşlar? Bu da insanlar arasında, daha doğrusu ilm əhli arasında müzakirəyə tabe tutulmuş və müxtəlif fikirlər səsləndirilmiş bir mövzudur. İman artar mı, azalar mı, zəifləyər mi, güclənər? İman zəifləyər mi, güclənər? Ama Hənəfilər olarak İmam Əbu Hənifə etiqadında, yani İmam Əbu Hənifə etiqadından da estağfurullah, yani İmam Əbu Hənifənin tespit eləmiş olduğu etiqat esaslarına uyarak deyir ki, iman artmır, azalmır. Artmır, azalmır. Eləcə de iman zəifləmir ve güclənmir. İman sabit bir şeydi. Burada bir nefer gözüm sataştı. De ki sual cevap yazmışsın, suallara cevap vermişsiniz. Biraz səbirli ol kardeşim, suallara cevap da gelecek. Bir balaca səbirli ol, azacık təmkinli. Zaten suallara cevap veririm bayaqdan. Bir şey, başka bir şeyle de meşgul değil. İman zəifləmir. Yəqinlik zəifləmir. Yəqinlik zəifləmir. İnsan qəflə, iman yerində durur. O imanın keyfiyyəti deyilən yəqinlik zəifliyi kardeşler. Bunu mən həmişə izah eləmişəm, həmişə göstərmişəm. Bir dənə barmağımda, məsələn, mən üzürü sağım, söhbət o deyil, barmağımda bir dənə gümüş üzük var. Bu üzük həmişə yerindədir. Bu gümüş, yerindədir bu gümüş. Bu gümüş gümüşdür. Bu dəyişməz, artmaz, azalmaz. Gümüşün keyfiyyəti artar, azalar. Gümüşün keyfiyyəti zəifliyə güclənər. Bu gümüşün tərkibinə qalayı çox vurarsan, gümüşdür ama aşağı keyfiyyətli gümüşdür. Ama gümüşdür. Gümüşün tərkibinə gümüşü çox olarsa, qalayı az qatarsan, gümüşün keyfiyyəti yüksələr, ha? Ama yenə gümüşdür. İman da odur kardeşler. İman yerində qalır. İmanın keyfiyyəti artar azalar. İmanın keyfiyyəti zəifləyər və güclənər. Bu vardır. Bunu heç kəs inkar eləyə bilməz. Nə qədər İslamla, imanla, yaxşı yoldaşla, Quranla, namazla, ibadətlə həşr olarsansa, o zaman imanın keyfiyyəti yüksələr. Nə zaman dünyaya qapılarsan, lazımsız şeylərlə, mənasız işlərlə məşğul olarsan, imanın keyfiyyəti zəifləyər, aşağı düşər.